Dün ben bir matrasa terdim edelim ama yarımsız kaldı, onu tekrar edilmek istedim. Azerbaycan bu keçidi su əməliyyatdan sonra bu Sevinç Osman kızı, Qurban Məmmədov bir uluyurlar səhərdən akşama ki Azerbaycan daha bu əraziləri işğaldan azad edib. Bunlar Azerbaycanlıdır yoxsa elə sifətləri, mahiyyətləri dəyişmiş bir barəcə bir ermənilər yoxsa elə ermənilərin dayılarına xidmət edən bir məxluqdurlar? Kimdirlər bunlar? Yox, mən heç kəs haqqında açıq təqrami fikir. Çox xahiş edirəm, bu çəhpəndə diqqətlə qulaq asın. Bu çəhpəndə fikrində deyirəm, amma ölkə kənarında, ölkə kənarında olan kim olur olsun Azərbaycanlılar, bunların da əsas tutduğu mövqe bu dövlətçilik məsələsində, ərazilərin işğal olması məsələsində Azərbaycan hakimiyyətinin, Azərbaycan cəmiyyətinin üstə düşməlidir. Mən bir xeyli adam gördüm ki, ölkədə olanların əksəriyyəti deyə bu qrant, ölkənin daxilində olanlardan da var, kənarda olanlardan da var, qrant üstündə oturan xeyri qisim adamlar var ki, misal üçün, və ölkənin laf daxilində de müharibə istəmirik. Bir bəhanədir, ha, müharibə üçün qrant verirlər, bunlara deyirlər, yenə müharibə istəmirik. Və yaxud da ki, beynəlxalq hüquq, ərazi bütövlüyü ölkələrini tanıyırıq belə filan, Azərbaycan öz ərazilərini müdafiə edə bilər, başqa yerə ki, bunlar hamısı o Pelosi'nin dediyi o şeylər. Blinken oradan deyək ki, bir tezis vermişdi, mən baxırdım ki, burada bir xeyri qismi verir. Təbii ki, biz də bu şiddətlə qınırıq bu cür mövqələri. Şiddətlə qınırıqla deməli, o zəndir başqasının əlində olan, özü it kimi oluyor, mənim kimi qurt kimi oluyanları da özündən belə uyğunlaşdırmanı çalışır. Mənim adıma barıb kimisə yanadır qəsdən dünən dediyi kimi qoyurlar. Mən sadəcə olaraq fakt təqdim edəcəm. Dostlar, bilin ki, söhbə nədən gedir, kim kimdir, bu binamız gələrlər nə təbəqədə varmağa çalışırlar. O mövzuda keçməmişdən öncə, o gün efirdə dediyim, alta görüş 11 Facebook'da yazdığı məlumatı yaymaq istəyirəm, təqdim edəmək istəyirəm. Görün, alta görüş o nə yazır. Belə baxıram ki, Əliyev Azərbaycanı dünyaya təcavüzkar dövlət kimi qəbul etdirməsə. Bir də bunu ayın 17-sindəmi, 17 sentyabr. Bax, bundan əvvəl ayaq sağlıq olsun. Bu hadisələr durulana qədər ki, kim kimdir, nə baş verdi, niyə bu qədər şəhidimiz var, günahkar kimdir, niyə tədbir görülmür? Ondan sonra xalq olaraq özümüz qərar verməliyik, xalq olaraq. Özümüz qərar verməliyik ki, o İlham Əliyevə xəbər verin, baxsın, görsün ki, əsli erməni kimdir? O deyilməni, yoxsa adını səhdiyi bizlər. İt kimi oluyan odur, yoxsa biz. Xahiş edirəm, xəbər verin, baxsın. Bu hakimiyyətdə kim harada oturmalıdır? Kimin işi, kimin məsuliyyəti nədir? Kimi deyə bildim mi? Ona görə mən çox xahiş edirəm, ehtiyatlı olun. Düşmən yatmayıb. Əvvəla Ermənistan dediyim dezinformasiyası çox güclü hazırlaşıblar. Ola görünür ki, onlar bu təxribata əvvəlcədən hazırlaşıblar. Çünki müharibədə bu döyüş başlayan kimi itkilərlə bağlı dərhal Ermənistan mətbuatı kütləvi surətdə dezinformasiya yaymağa başladı. Yəni, informasiya müharibəsində mən özüm gördüm ki, ermənilər çox güclü hazırlaşıblar əvvəlkə nisbətən. Biz isə açıq deyim ki, tam hazırlıqsız yaxalandıq. Mən özüm şəxsən bilmədim ki, müharibə olacaq, olmayacaq, bu nədir? Heç bir informasiya yoxdur. Ona görə də xalqdan işləmək lazımdır. Xalqdan işləmək lazımdır və mən buradan o dostlarımıza da müraciət edirəm. Ermənistan ərazisinə güya Azərbaycan nə bir hücum edir, birinci bir hücum edir, belə yalanları yaymaq yaxşı şey deyil. Kişilər, başa düşün, sizin hər birinizin yazdığını xarici kəşfiyyat orqanları baxırlar, izləyirlər, tərcümə edib çatırlar dövlət başlarını. Sabah sən bir Amerikanlı, bir İngilizce inandıra bilməzsən ki, erməni düz deyil. Deyincə budur bax, görüş o deyir ki, Azərbaycan hücum edib şeyə, Ermənistan ərazisinə. Belə deyil axı, belə deyil. Bunu hamı bilir ki, Ermənistan hücum edib bütün sərhəd boyu təxribat törədir, mina döşür, nə bilim, onların ağaları vardı, ağaları olan qulağın dibi buran kimi başlayırlar danışmağa. Erməni gözəl başa düşür ki, müharibədə Azərbaycan heç bir şey edə bilməz. Amma bu millət, yenə deyirəm, istifadə olunan millətdir, bütün tarixləri boyu. Bütün tarixləri boyu belə olublar. Hansı ölkədə yaşayıblarsa, o ölkə tərəfindən istifadə olunublar. Ən murdar işlərdə. İndi beynəlxalq aləmdə bu qədər istifadə olunurlar. Amma dur bir Azərbaycanın deməsi ki, güya biz hücum eləmişik. Biz hücum eləməməliyik, nə eləməliyik?
Mən baxdım, bəzi televizyalar hətta bunu yazıb yayıblar. Güya ki, Azərbaycan televiziyasıdır. Dostlar, bizim hakimiyyətə olan nifrətimiz, bizim bu hakimiyyətə qarşı olan o münasibətimiz və ya hakimiyyətin bizdə olan bu düşmənçiliyi bizə əsas yaratmıyor, dövlətimizə böhtən ataq. Beynəlxalq aləmdə özümüzü biabır eləyək. Olmadı ki bu. Bu dövlətli şuuru deyil, bak ki. İlham Əliyevin məndən çox pisliyə elədiyi adam yoxdur Azərbaycanda. Hamımızın göz qabağında baş verir bu şeylər. İlham Əliyev hakimiyyətinin devrilməsini mən istəyirəm sizdən bir yerdə. Neyse səfatı buna çalışıram. Amma indi müharibə başlayıbdır. Mən bu müharibədən istifadə edib dövlətimə qarşı yalan qara yaxma aparmam ya. Olmaz, belə şey olmaz. Qətiyyən olmaz belə şey. Biraz yazanda özdə bunu mən elə ciddi adamların adından eşitdim ki, oxudum ki, dərsdə yazdım. Bu dostlar ayın 14-də olan mənim münasibətim idi və 3 gündən sonra. O mövzuda keçməmişdən öncə, o gün efirdə dediyim, Alta Göyüş 11 Facebook'da yazdığı məlumatı yaymaq istəyirəm, təqdim eləmək istəyirəm. Görün, Alta Göyüş ona yazır. Belə baxıram ki, Əliyev Azərbaycanı dünyaya təcavüzkar dövlət kimi qəbul etdirməsə çəkən deyil. Bundan isə təkcə o yox, hamımız ziyan çəkəcək, görəcək. Necə ki, Putinin təcavüzkarlığından bugün bütün Rusiya vətəndaşları ziyan görür. Azərbaycanı qoydu Rusiyanın rolunda. Ya biz də Rusiya kimi təcavüzkarıq. Amma ziyan görsək də bu haqqın olacaq. Çünki Əliyevin Zəngəzur İrəvan tipli irintilizminə cəmiyyət onun özündən daha çox inanır, dəstəkləyir. Şəxsən mənə İrəvan, Zəngəzur filan lazım deyil. Və Ermənistana qarşı gecəki təcavüzü bir mənalı olaraq pisləyirəm. Əzizən vətənlər, bu sətirləri yazırız özünün Azərbaycanını hesab edən Alta Göyüş ol. Adam Facebook səhifəsində milyonların gördüyü, oxuduğu bir yerdə Azərbaycanı rəsm olaraq təcavüzü elan eləyib, bənzədib Rusiyaya və Çinoğlu göyə etiraz eləyir. Millətin gözü önündə 30 ili torpaqlarımızı işğal edən Ermənidir. Bir dəfə ona Amerika, Avropa təcavüzkər demədi. Təcavüzkər deyib, onu oradan çıxartmağa cəhd eləmədilər. Əksinə, Minsk qrupu adı bir oyunbazlıq işi yaratdılar. Oyunbazlıq da məşğul olurlar. 30 il. 1 milyon qaçqın, 25-20% torpağın işğalı dünyanın vezinə deyil. Dünya siyasət əsasən vətənlər faktı və gücü qəbul edir. Neyirsən elə. Və gözünüzün qabağında 9 noyabr 2020-ci ildə üç tərəfli bəyanat imzalanmasına baxmayaraq, onu biz müqavirə də adlandıra bilərik, baxmayaraq ki, ratifikasiya olub, nəyinə bir, amma üç dövlətin başçıları onu imzalayıbdır. O müqavirənin şərtlərini pozan Ermənistandır. Silahlı qüvvələrini Xankəndindən, Xocalıdan və başqa ərazilərimizdən çıxartmadı. Deyə bilərsiniz ki, Rusun təsiri ilə, Rusun himayəsi ilə fərq eləməz. Ermənistandır, ermənidir. Əlində silah mənim torpağımdadır. Kimdir tədavüzkər? Ermənistandır, Azərbaycandır. Bu Yuxan kəndində, əgər erməni silahlı qüvvəsi qalırsa, varsa, tədavüzkər kimdir əsən vətənlər? Biz hakimiyyətimizə nifrət eləyə bilərik. Mən necə ki, nifrət eləyirəm. Sən nifrət eləyirsən. Çünki bu hakimiyyət bizim anamızı ağladır, qanımızı içir. Amma bu demək deyil ki, mən hakimiyyətimdən narazıyam deyə, dövlətmə də böhtən atın. Kesim Ermənin tərəfinə, düşmənin tərəfinə. Bu nə əxlaqdır, bu nə məntiqdir belə? Dostlar. Əraziləri, səhərdən axşama ki, Azərbaycan nahaq əraziləri. Yatdan sonra bu Sevinç Osman qızı, Qurban Məmmədov, bir uluyurlar səhərdən axşama ki, İlham Əliyev, mən prezident demirəm, amma bu cədiyə deyirəm ilə. Gör, indi itki bunu yiyən sənsən yoxsa biz. Şəxsən mən. Oldu mu dostlar? Bu adamlar belə ləyəqəsi, namussuz davranışların bizim başımız burada qaçıb tərtər məsələlərinə, dövlətimizin problemlərinə, sən demə arxamızda bu çoxuşları belə qıcırsıb sağlar ortalığa, bizim əleyhimizə göz aləmini təbad aparırlar. Yaxşı bir televizə var ya, yoxsa bizi şərli belə xalçmən eləyərlər. Mən əsəmətlə bir şey bilərsiniz, səhv eləyəcəyim təqdirdə
tənqid, təhqir olunacağımı, söyləcəyimi də təəccüblənməyəcəyim heç bir vaxt. Heç kəsi də qanamıram, incimərəm də. Haqq eləmişəm, səhv eləmişəm, adam mənə söhür, təhqir edir. Amma heç kəsə kiçikliyindən, böyüklüyündən belə deyir, əhmətli olmasını, əhmətli olmasını olmayaraq. Heç kim kəm vermədəm ki, mənim haqqımda yalan və şayəni yaysınlar. Bu da tarix tamısı. O gədə, o İlham Əliyev deyilən küçük, o elə başa düşür ki, elə danışacaq, o qalacaq elə. Mənim kəm vermərəm, bu tarixdir. Gələcək nəsillər var. Onu da dediklə baxacaqlar. Ola bilsin ki, bizim dediklərimizi, burada danışdıqlarımızı görməyənlər inanacaqlar ki, belə bir alçaq adam olub sən demə, öz dövlətini əsasız yerə təcavüzkar adlandırır.